Dostlar, bir məsələ ilə bağlı mən yoldaşlar xahiş elədilər ki, münasibət bildirin bu Göyçə-Zəngəzur Respublikası məsələsi ilə bağlı. O gün bizim efir gedə-gedə, canlı efir gedə-gedə, mənim yəqin ki, o axırıncı səhvim olar. Yoldaşlardan kimsə mənə atdılar. Türkiyədən bir Türkiyə kanalların birində bu məsələ ilə bağlı veriş gedir. Mən dərhal buradan ayrıldım, ona baxdım. Ve cuman dedim ki, Türkiye devleti de bu ideyanı destekleyir diye o veriş verirler. Sonradan aydın oldu ki, elə Türkiye televizyasında anladılar, hansısa siyasi daraduzlar bu işle məşğuldurlar. Bu barədə Paşa Əfəndinin çok vacib değerlendirmeler var. Prime TV'de onu mən sizə təqdim edirəm ki, bizim efirde o məlumat getdiyinə göre mənim borcumdur ki, o səhvimizi düzəldim. Baxdıq ki, Zəngəzur Göyçə Respublikası elan olub və kim yaydı bu xəbərləri? Azərbaycanda Müdafiə Nazirliyindən öncə dəqiq xəbərləri yayan bütün saytlar hakimiyyətin icazəsi olmadan nəfəs çəkməyən baş redaktorlar, Facebook açdım gördüm. Ondan sonra Tural Gəncəliyev, deputat, milletvekili. Yəni milletvekilini biraz ironiyayla deyirəm, onu kim seçib ki milletvekili olsun, hansı millet seçib, ama bu adam uzun illər Qarabağın Azərbaycanlı icmasının sədri olub, beynəlxalq bizi toplantılarda belə təmsil eləyib və onun parlamentə gəlişi de bu xətt üzrə olub. Və mən düşündüm ki, bu artıq hakimiyyətin qərarıdır, yəni rəsmi bir məsələ var bu ilə bağlı, Bakının razılığı ilə, Bakının istəyi ilə belə bir məsələ var və mən də çıxdım Yasəmən xanımdan biz burada verilişi o başlığı dəyişdik Respublikanın elan olunması məsələsini başlığa gətirdik və Yasəmən xanım burada danışanda dedi ki bəs biz Qərbi Azərbaycanlılar o özü də əslən göçərdi bilirsiniz dedi ki biz Qərbi Azərbaycanlılar 5 milyonuq biz dünyaya səpələnmişik bugün Azərbaycan Respublikasında da yaşayırıq, Türkiyədə də yaşayırıq, Amerikadan, Avropadan tutmuş dünyanın bir çox ölkələrinə səpələnmişik, amma biz çox təşkilatlar yaratmalıyıq, biz Ermənistana qarşı iddialar irəli sürməliyik, bizim mədəniyyətimizi, tariximizi necə məhv eləyibsə, Ermənistan beynəlxalq məhkəmələrdə bunların hamısının cavabını verməli. Yəni, məhz məsələyə bu kontekstdən yanaşdı ki, böyük köç yaşamışıq, bizə zülm eləyiblər, dədəmizin, babamızın torpağından qovublar bizi və bu acı taleyi müdafiə eləyəcək çox təşkilatlar yaranmalıdır. Yəni bu kontekstdə danışdıq və sonra məlum oldu ki, efirdən bir qədər sonra məlum oldu ki, biz başladıq mesajlar almağa ki, siz PKK-nın yaratdığı bir təşkilatı niyə müdafiə edirsiniz? Yenə deyirəm, bizi aldadan, bizi fikrimizi, zəndimizi yanıldan nə idi? Tural Gəncəliyev başda bu məsələni bir çox baş redaktorların, bir çox ciddi saytların yaymağı. Yəni biz xəbərçiyik, mən burada xəbər çatdırıram millətə. Əgər Mən üzr istəyirəm, eyni deməli hadisə bizdə də baş verdi. Amma bizim efir qutaran kimi Avropadan bizim dostlarımız, Hafiz bəy burada sayılmır, bağırma basıram. Hafiz bəy var bizim qardaşımız, ara bir onun məsələsini təqdim edirəm mesajlarını. Mənə dərhal zəng gəldi ki, Qurban bəy, bu PKK-nın planıdır. İran tərəfindən bu ideya ortağa atılıbdır, təşkil ediblər. Ve adamları ilk görüşü ki, harada olsa yaxşıdır, Erbil'de PKK kamplarında. Rizvan deyilen adam görünen meşhurdu. Devlet yakın ki tedbir görmeli bu arada mütləq. Ben bir haberi möteber 3-5 kaynakta görürsem anlayıram ki bu belli. Bunun arkasında artık gerçekten bir haber var. Sonra məlum oldu ki bu meselenin astarı neymiş ve biz de mecburiyet karşısında o cür güzel bir programımızı efirdən çıxartmalı olduq. Niyə? Çünki biz əslində oradakı o saat yarımlıq söhbətdə milli məsələdən danışmışdıq, Güneydən danışmışdıq, önəmli məsələlərdən danışmışdıq. Bir qismində də bu Göyçə-Zəngəzur Respublikasından danışmışdıq. Həmin bu yayılan rəsmi informasiyalara əsasən. Və o qismi təbii ki oradan çıxartmadıq. Bütün verilişi biz yayımını dayandırdıq. Yəni məsələ budur. Kimsə bizə deyə bilər ki, o gün siz belə demirdiniz efirdə. Efirdə ona görə belə demirdik ki, çıxıb Milli Məclisin üzvü belə deyib. Mən soruşuram. Bu Tural Gəncəliyevdən hökumət soruşdu mu ki, sən suyu üfürə üfürə içən adamsan? Mən əminəm. Bax, Tural Gəncəliyev burada otursa, mən ondan xahiş eləsəm ki, dur qapını aç, mənə istidir. O zəng eləyər
öz onu ora seçdirənlərdən, məclisə seçdirənlərdən soruşlar. Halal olsun, Acı xan, tamamilə doğru deyir. Ki, onlar mən qapını açıb. Bu belə bir şəxsdir. Və birdən-birə bu, necə ol, kim deyib ona? O Bakıda Göyçə Zəngəzur Respublikası məsələsi ilə bağlı hansı oyunlar oynanıb? Bax, o Kürdlərin müdafiə etdiyi, Kürdləri müdafiə edən bir təşkilat kimi yarandığı ortaya çıxan bir məsələnin Bakı qoluna kimlər rəhbərliyə edir? Kürdləri yox, Kürdləri yox, PKK-nın. PKK teröristlərinin atdığı məsələdir. Kürdlərə onun aidiyyatı yoxdur. Bunlar ortaya çıxmalıdır. Yəni, böyük bir Azərbaycana qarşı savaş açılıb. Bu Naxçıvan bayrağı da bu məsələnin ardıdır. Türkiyədəki önəmli bir serialda bu məsələnin görsənməsi bu, həmin o təxribatların nəticəsidir. Mən tam səmimiyyətlə əminəm ki, bax orada da bir həmin filmin birinci seriyasını baxdım. Zaten bir seriyası gəlir. O seriyada, yəni, necə deyək, Türkiyə devlətini qoruyan, bütün həyatını Türkiyə devlətinin varlığına həsr edən bir şəxsdir qəhrəman. Amma görürsünüz, orada təxribat salırlar, orada bir məsələ salırlar. Türkiyə-Azərbaycan münasibətlərini pozmaq üçün görün necə işləyirlər. Bu dostlar deməli, həmin məsələ ilə bağlı. İkinci bir məsələ, bayraq məsələsi var. Fikirəm, onu da diqqətə çatdıraq. Orada belə bir, ümumiyyətlə bilirsiniz, bu PKK-nın, PJAK-ın deməli, xəritələrində, Böyük Kürdistan xəritələrində Naxçıvanı və yerləşmişkən deyim ki, ətraf bəzi o cümlədən Zəngəzur ərazisində də bunları da deməli Kürdistanın içinə daxil eləyirlər. Yəni ruslar bir yandan ki, Türkiyənin Azərbaycanın arasında necə o sərhəd yaradılar Zəngəzurdan ibarət, onu biraz da geniş şəkildə yenə Türkiyə ilə Türk dünyasının arasında bir daha bu dəfə xırda Zəngəzur kimi yox, böyük Kürdistan kimi bir, belə deyək də, bir səddin yaranması planıdır o. Orada Naxçıvan da daxil olmur. Və bu böyük ehtimalla indi ola bilsin şuuratına bir mesaj verən, yeridilən bir təxribatdır. Azərbaycanın 8 cürşə və ayparası yerindədir. Deyək ki, mavi və qırmızı yerindədir. Amma alt təban, yəni kürt rəngindən, sarılmıyor da kürtlərin bayraqları sarıdır. Sarıdır, bəli. Və hər yerdə bütün, istəyir İraq Kürdistanında olsun, PKK'da olsun. Sarı, qırmızı daha çox, bəli. Tandemi sarıdır. O sarı, sarı ağırlıqlı, bəli. Bu çox böyük ehtimalının belə bir təxribatdır. İndi o seriyalı rejissoru, deyək ki, oyuncusu, o kimə deyirsiniz xitab eləyə bilər. Əslində, yox, bunu satmağa başlayıblar Türkiyədə. O elementi ora kim yerləşdirir? Türkiyədə bunu bu bayrağı satmağa başlayıblar və mən onunla bağlı istəyirdim bəli. Azərbaycan dövləti təcili hərəkətə keçməlidir, Xarici İşlər Nazirliyi dərhal hərəkət keçməlidir və o məsələni ifşa eləyib onun qarşısı alınmalıdır. O, Azərbaycan dövlətinə, onun dövlətçiliyinə qarşı bir yönəlmiş qəsdir, təhdiddir və dərhal onun qarşısı alınmalıdır. Elə bilirəm, Türkiyəyə yüngülü varə bir siqnal geçsə, onun qarşısı dərhal alınacaq. Mən də, yəni, çox inanıram ki, belə olacaq və Heydər Oğuz yazır, deyil, bu nə bir avırçılıqdır? Naxçıvan Muxtar Respublikasının dövlət bayrağı rəsmi olaraq 1990-cı il noyabrın 17-sində mərhum Prezident Heydər Əliyevin rəhbərliyi altında Naxçıvan Muxtar Respublikası Ali Məclisi tərəfindən qəbul olunub. İndiki Azərbaycan bayrağı şəklində, yəni bizim bildiyimiz bayraq ilk dəfə orada qaldırılır. Naxçıvan üç rəngli bayrağımızı özünün dövlət rəmzi olaraq elan eləyəndə Azərbaycanın materik hissəsi hələ Sovet Azərbaycanının bayrağı dalğalanırdı. Həqiqətən belə idi, çünki biz hərəkətçilər bilirdik mitinglərdə başımızın üzərində idi, amma dövlət orqanlarında Azərbaycan SSR-nin bayrağı idi, birinci Naxçıvan keçdi bu bayrağa. Elədirsə, şəkildə gördüyünüz bu bayraq nədir? Niyə Türkiyədə onun Naxçıvan bayrağı kimi satışa çıxarıblar? Əziz seyircilər, yeri gəlmişkən 65 lirəyə satılır bu bayraq. Niyə Türkiyədə onun Naxçıvan bayrağı kimi satışa çıxarıblar? Bu ideyanın müəllifi kimdir və bayraqdakı rənglər nəyi simvolizə edir? Ümid edirəm ki, Naxçıvan Muxtar Respublikası Ali Məclisi bu təxribatla bağlı rəsmi açıqlama verərək və müvafiq orqanlar hərəkətə keçib ölkəmizə qarşı təxribata bənziyən bu biabırçılığın arxasında kimlərin durduğunu müəyyənləşdirəcək. Eşidir dostlar. İndi diqqətlə bu bayrağa baxın dostlar.
Bu kimin bayrağıdır? Bu üç yarım ay para var ha. Birisi de olan simboludur. Deməli Türkiyədə, Suriyada və İraqda fəaliyyət göstərən PKK-nın simboludur. Rəng sizə bəllidir, bayağı izlədilər. Ümid Partiyası. Mən İqbal Ağazadiyə PKK dölü deyəndir evə demirdim. İqbal Ağazadə Xanlar Vəliyevi elə belə müdafiə eləmir dostlar. Ay kişilər, giriblər içimizdə min dənə fırılda ara məşğuldular. Sızıblar hər yerə. Bu da sənin bugünə qədər partiya sədri kimi tanıdığın İqbal Ağaz... Yox. İqbal PKK dölü. Tanıyın bilin. Bayrağın rəngini görürsünüz. Sarı. Üç dənə aypara. Türkiyədə, Suriyada, İraqda fəaliyyət göstərən PKK terörçü təşkilatlarının rəmzidir. O ulduzu da götürüblər güya ola təşkilatlarına bu üç ölkədə deyirlər. Bir çox ölkələrdə, o zaman Azərbaycanda var. Öz aləmlərində belə bir planlaşdırıblar, öz iş görürlər. Və tərsədə törədilmiş əsən vətənlər, o cinayət ki var, nəyə görə İqbal onları müdafiə edir? Niyə bunu bir yerdədirlər? Daha doğru müdafiə eləmir. Cinayəti bircə təşkil ediblər. İqbal Ağazadiyə, İlham Aslan şeyin üstündə, İsmailin üzərinə, necə ki Tofiq Şamradov, Rövşən Məhrəmov, Tərlan Eyvazov, Talih Asməmmədov və Aslan İsmailov. Baxın, bu adamların hamısının üzərinə qoyublar ictimai rəyin hazırlanmasını. Biz burada doğrayacaq, lomsoğacaq, toqa verəcəyik. Siz xalqı inandırmalısınız ki, bunlar vətən xainidirlər. Baxın, Astaralı, Gəncəli, Şəkili, Naxçıvanlı, Bakılı, bunlar hamısı vətən xainidirlər. Biz bu vətəni güya ki, istəyənlərik. Ona görə biz lomsoğanlar olmalıyıq. Siz də təbliğ edin, dəstək verin. İndi anladınız nə baş verir? Çox xahiş edirəm. Bu rəhləri, əslən vətənlər və bu ulduzların, rəmzlərin mənasını yadınızda yaxşı saxlayın. Əgər bu şeylərə vaxtında belə fikir verməyəcəksinizsə, bir də baxdın ki, sənin əlinlə sənin düşmənini sənə qəhrəman elədilər, prezident elədilər, nadir elədilər. Necə ki, bu gündən Azərbaycan niyə bu gündədir? Çünki sən durmuşsan kənarda xalq olaraq. Gədə-güdə gəlib sənin əvəzindən dövlət qurub burada, hakimiyyət qurubdur. Sənin bütün ərzaq təminatın PKK-nın əlində. Bütün əzlət əminatın, sənin bütün məhkəmə, istintaq orqanların, bütün sistemin bunların əlində. Artıq vaxtı gəlib çatıbdır ki, hər şeyi adı ilə çağıraq, dostlar.